mamasının karnı şişmatsın. Ayvaralım, ayvaralım vahşilerim, yansın kayalardan fermanlar kimi. Molla Sadık, sen kimsen ki burada ağalık ediyorsun? Ben hele ölmemişim ha. Bu frazalar bize yaxşı tanışdı ve bu frazaların bir müellifi var. Kinodaki müellifi Azerbaycan'ın tanınmış kino rejissoru Hüseyin Seyidzadədir. Biz onun adını daşıyan bu küçədə onun xatirəsini yad etmək üçün sirdaş verilişinə başlayırıq. Yaxına eləşin. Siz bugün Azerbaycan'ın görkəmli kino rejissoru haqqında bizim düşüncələrimizlə tanış olacaqsınız. Qəribədir. Müəyyən hisslər keçiririk. Bu hisslər arasında həm qürur var, həm fəxarət var, həm təəssüf var, həm də acı bir həqiqət var. Hüseyin Seyidzadə. Kimdir o? Hüseyin Əlioğlu Seyidzadə 1910-cu il oktyabrın 15-də İrəvan şəhərində dünyaya göz açmışdı. 1918-ci ildəki hadisələrlə əlaqədar onlar İrəvanı tərk edirlər və Tiflisə köçürlər. Bir qədər sonra isə o Bakıda məskunlaşır ailəsi ilə. Ümumiyyətlə uğursuzluq sanki onu daim təqib edirdi. Atası tacir idi və bu tacirlik sonraki Sovet dövründə ona müəyyən problemlər yaradacaq və hətta buna görə o tənbeh olunacaq. Sanki atasının sosial vəziyyətini gizlətdiyinə görə. İlk toxuculuq kombinatı Bakıda Hacı Zeynalabdin Tağıyevin təşəbbüsü ilə inşa edilmiş. Şəhərdən kənarda yerləşən bu toxuculuq kombinatında yüzlərlə insan çalışırdı. Hacının özü də burada gəlib gedər və çalışardı. Azərbaycanda Sovet hakimiyyəti qurulduqdan sonra 1920-ci ildən 22-ci ilə qədər o özü də buranın rəhbəridir. Fəqət 22-ci ildə proletariyyatın dahi rəhbəri Vladimir Ulyanov ikinci dəfə iflic olduqdan sonra kombinatın adından Hacı Zeynalabdin Tağıyevin adını sildilər. Bu, hətta ekran əsərlərində də öz əksini tapıb, yadınızdadır. Buy. Ay, xəzəyin. İstəyəcəyin. Tiç tatılmış. Mala, mala. Anıb xəçtəy. Fabrika Tağıyeva xəzəyin. Atam. Ploxa vəcə xəzəyin. Xəzəyin. Vazmi, palacı, fayton. Biri. Bura Azərbaycanlılar üçün çox doğma bir yerlərdən biri idi. Məhz buna görə də 1925-ci ildə İrəvandan əvvəl Tiflisə, sonra isə Bakıya köçən Hüseyin Seyidzadə öz əmisi oğlu Bağır Seyidzadə ilə birgə 15 yaşı olarkən bura Hacının tikdirdiyi toxuculuq kombinatına fəhlə işə düzəlir. 1928-ci ildə Hüseyin Seyidzadə kombinatı tərk edir və həyatını incisənətə həsr edir. Onun əmisi oğlu Bağır Seyidzadə isə qalan ömrünü jurnalistikaya həsr edir. 28-ci ildə buranı tərk etdikdən sonra o işçi teatrına yollanır. Bir qədər sonra Hüseyin Seyidzadənin sorağı Azərbaycan kinosunun tarixindən gələcək. Fenomen kinoteatrı bu yeri müxtəlif məqsədlər üçün istifadə olunmuşdur. Biz bu haqda bulvar haqqında çəkilişlərimiz zamanı sizə məlumat vermişdik. 20-ci illərin sonlarında Kukla Teatrının binası işçi teatrı kimi fəaliyyət göstərirdi. 1928-ci ildə Hüseyin Seyidzadənin yolu buradan keçir. O burada
tamaşalarda, kütləvi səhnələrdə çıxış edir. 1929-cu ildən sonra artıq aktyor kimi işçi teatrda çalışmağa başlayır və 1930-cu ildə onu buradan Leninqrada, indiki Peterburqa təhsil almağa göndərirlər. Təhsilini davam etdikdən sonra 1930-cu ildə o yenidən Bakıya qayıdır. Mənə doğma olan yaşadığım küçə, amma bilmirdim ki, Azərbaycanın görkəmli rejissoru, kino rejissor Hüseyn Seyidzadə bu binada yaşayıb. Yuxarıda 3-cü mərtəbədə gördüyünüz pəncərə onun mənzilinin pəncərəsidir. Bir otaqlı mənzildə 1979-cu ilə qədər, vəfat etdiyi dövrə qədər bu binada yaşayıb. Burada ümumiyyətlə incəsənət xadimləri çox yaşayıblar. Nəsibə xanım Zeynalova 5-ci mərtəbədə yaşayarmış və bundan daha sonraki dövrlərdə o Musiqili Komediya Teatrının yanındakı binaya köçmüşdü. Burada Məmməd Əlili yaşayardı. Burada mənzillərdən birində Azərbaycanın görkəmli aktyoru, SSR xalq artisti İsmail Osmanlının da mənzili var idi. Yaradıcı mühit onları tez-tez görüşdürürdü. Əyləşər, söhbət edər və bu söhbətlərin əsası kino haqqında olardı. Kino Fabrik, daha sonraki dövrlərdə Bakı kinostudiyası. 1958-ci ildən etibarən isə Azərbaycan Film Kinostudiyası adlanan yer bax buradaydı. Hökumət evinin arxasında, bax bu hündür binaların arasında yerləşirdi. Hətta 1965-ci ildə istintaq davam edir bədii filmi çəkiləndə, film 2 kinostudiyanın binasından idarə olunurdu. Həm buradan, həm də Cəfər Cabbarlı adına, bizim indi tanıdığımız həmin o binadan idarə olunurdu. 1930-cu ildə Hüseyn Seyidzadənin yolu teatrdan ayrılaraq kino ilə əbədi olaraq bağlanır və burada o artıq fəaliyyətə başlayır. Məhz buradan, kinostudiyadan 1931-ci ildə Hüseyn Seyidzadəni Niyazi Bədəl ilə bərabər Moskvaya Ümum İttifaq Kinematografiya İnstitutuna təhsil almağa göndərəcəklər. Və 1936-cı ildə onlar təhsillərini başa vurub Bakıya qayıdacaqlar. Niyazi Bədəlov diplom ilə, Hüseyn Seyidzadə yalnız arayış ilə. Gözləyək. Burada o bir il Sergey Eisenstein'in sinifində dərs aldı. Daha sonraki dövrdə onu nə üçünsə Mikhail Rom'un sinifinə keçirdilər. Sanki onu sənədli filmlər rejissoru kimi görmək istəyirdilər. Amma buna baş əymirdi, istəmirdi. Onun həyatı kinoya bağlı idi. Bütün söhbətləri kino haqqında idi. Uşaq dövrlərində kinoya gedər və bir kinodan çıxdıqdan sonra oturacaqlarının arasında gizlənər və növbəti seansa baxardı. Kino onun yuxusuna girirdi. Deyilənlərə görə o filmlərinin çoxsunu yuxusunda görürdü və sonradan həmin yuxusunda gördüklərini gerçəyə çevirirdi. Amma öz yolundan dönməz idi və bu dönməzliyi hətta onun diplom verilməsinə qarşı çıxdı. Dövlət imtihanına getməkdən boyun qaçırdı. Diplom işini müdafiə etmək istəmədi. Çünki o kino rejissoru olmaq istəyirdi. Onu isə zorla sənədli filmlər rejissoru etmək istəyirdilər və buna görə də ona yalnız arayış verdilər. Seyidzadə Hüseyn Əlioğlu filan fənlər üzrə mühazirələri dinləmiş və müvəffəqiyyətlə qiymətlər almışdır. Aldığı qiymətlər, öyrəndikləri ən əsası Sergey Eisensteinin mühazirələri onun həyatında və onun filmlərində çox böyük rol oynadı. Bu filmlərdən biri Yenilməz Batalyon olacaq. Moskvadan qayıdan dostlar Niyazi Bədəlov və Hüseyn Seyidzadə 1939-cu ildə Ayna adlı bədii filmə çəkilişə başlayırlar. Amma yenə də uğursuzluq.
Bu filmin çəkilişləri naməlum səbəblər ucbatından təxirə salınır. Yalnız 1942-ci ildə o yenidən İmran Qasımovun ssenarisi əsasında Ayna filminə əlavələr edərək müharibə dövründən bəhs edən Sovqat adlı bədii filmi çəkir. Və bu film 1943-cü ildə hazır olur. O yenidən öz filmlərini çəkməyə başlayacaqdı. Amma hər bir filmdə onu sanki bir uğursuzluq damğası gözləyirdi. Qəribədir. Səbəb nə idi? Olmasın bu olsun bədii filmi hədsiz dərəcədə şedevr bir film idi. Amma olmasın bu olsundan əvvəl daha bir film vardı. İlk rəngli sənədli film Doğma xalqımıza deyə adlanırdı. Azərbaycan incisənət ustalarının fəaliyyətindən bəhs edən bir film idi bu. Doğma xalqımıza filmi 1953-cü ildə rejissorluğu Yan Fridə tapşırılır. Nəyə görəsə film Azərbaycan incisənət ustalarından bəhs etməsinə baxmayaraq onu başqa millətin nümayəndəsi çəkməli idi. Yalnız başqa bir qeyri-Azərbaycanlı Mikhail Romun xahişindən və təkidindən sonra Hüseyn Seyidzadə ikinci rejissor kimi təyin olunur. Onun həyatı bu təzadlardan və uğursuzluqlardan ibarət olacaq. Amma buna baxmayaraq onun böyük kinoya ilk addımı məhz 1956-cı ildən başlayacaq. Bu film Azərbaycan kinosunun şedevridir. Çünki həmin ildən başlayaraq bu günə qədər də heç bir Azərbaycan filmində Hüseyn Seyidzadənin dəvət etdiyi aktyor ansamblı qədər parlaq aktyorlar oyunu olmayıb və çətin ki, bir daha olsun. Bu aktyorların hər biri Azərbaycan kinosunun fenomenidir və onları bir yerə toplamaq məhz Hüseyn Seyidzadəyə nəsib olmuşdur. Baxmayaraq ki, onu bu filmlə bağlı da tənqid edirdilər. Təsəvvür edirsiniz? Deyirlər ki, toy olacaq, Məşribat qız alacaq. Elə görün, toy açanır, doğrudurmu toy olacaq? Məşələn, elə toy olacaq. Allah qoysa tez toy olar Söylə görüm toy haçandır İnşallah tez toy olar Doğrudur mu toy olacaq Bəstələn, mələ toy olacaq Bəstələn, mələ toy olacaq Yəqindir ki bu toyda Bu toyda Bu tayda Çift adam koca bu kolayla Çift adam koca bu kolayla Besteler nere kolay olacak Besteler nere kolay olacak Buyurun bu otağa bir balaca boğazımızı yaşlayak Daha bir epizod Demir yol vağzalı karşısında lente alınıp Bu, bazar səhnəsidir. Salam, Təbli. Aleyküm əssəlam. Buyur bana qədəş, buyur. Təbli, alver necədir? Necə olacaq? Bir keçidən ötərik, gəlib dükkanın içində məni sillələyib gedib. Kim ha? Kim? O qoçu əsgər. Bax, özü də dayanıb orada, bax. Ey, salam.